3-6 oktyabr tarixlərində İstanbulun Atatürk Hava Limanında Dünya Etnospor Konfederasiyası tərəfindən keçirilən Etnospor Mədəniyyət Festivalı bugün başa çatıb. Tədbirdə Azərbaycan, Albaniya, Əfqanistan, Fələstin, Gürcüstan, Kosova, Moldova, Manqolistan, Özbəkistan, Pakistan, Senegal, Sudan, Tanzaniya, Tunis, Ukrayna və Yəmənin ənənəvi idman növləri, çeşidli yeməkləri, rəqsləri, həmçinin oyunları yer alıb. Azərbaycanın Qarabağ atları ilə at üstü idman oyunları tədbirdə xüsusi rəğbətlə qarşılanıb. Festivalda Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın nəvələri Bilal Ərdoğan oğlu Ömər Tayyib Ərdoğan, Xəzinə və Maliyyə Naziri Berat Albayranın oğlu Əhməd Akif Albayrın oxatma yarışlarında iştirakı ilə diqqət çəkib. DEK rəhbəri Bilal Ərdoğan deyib ki, artıq 4-cü dəfədir ki, keçirilən bu festivalı təşkil etməkdə əsas məqsəd türk dilli xalqlar da daxil olmaqla dünyada unudulmaqda olan dəyərli ənənələri yaşatmaq və gələcəyə daşımaqdır. Tədbirdə Türkiyənin Təhsil, Nəqliyyat və Mədəniyyət Nazirliyi ilə yanaşı futbol ulduzları və digər tanınmış simalar da qatılıb.